Salamlar. Hər birinizi salamlayıram. Mən bioloji müəllimi Çinarəm. Bu gün sizlerle bir yerdə ekologiya dərsinin e, məlumatlarına qazanmış olacağıq. Vaxt itirmədən dərsimizin birinci hissəsinin izahına keçmək istəyirəm. E, bilirsiniz ki, biolojiya yer üzərində yaşayan bütün canlıları öyrənən elm sahəsidir. Biologiyanın özündə ayrı-ayrı sahələri var. Məsələn, bitkiləri öyrənən biolojiya sahəsi botanikadır. E, heyvanları öyrənirsə zoologiyadır. Bakteriyaları öyrənirsə bakteriyologiya, göbələkləri öyrənirsə mikologiya, bu kimi elm sahələrinə bölürük. Eyni zamanda bundan başqa morfolojiya, anatomiya Fiziologiya gigiyena deyimi sahələri də var. Məsələn, bitkilərin xarici quruluşunu öyrəniriksə bitki morfoloqiyasıdır. Yəni kök, gövdə, yarpaqdan, çiçək, tohum, meyvədən ibarət olmasına öyrəniriksə bitki morfoloqiyasıdır. Onların anatomik quruluşunu öyrəniriksə, məsəl üçün əmici telin quruluşunu və yaxud da çiçək dənəsindən quruluşunu və ya da çiçək ləçəyinin hüceyrəvi quruluşunu öyrəniriksə anatomiyadır. Və yaxud fiziologiyada orada olan proseslərin öyrənilməsidir. Məsələn, çiçək açma prosesini, fotosintez prosesinə, suyun ə, sorulma prosesinə və s. öyrəniriksə anatomiyadır. Ekologiya nədir? Ekologiya isə ə, biologiyanın elə bir sahəsidir ki, burada artıq canlı orqanizmlərin həm bir-biri ilə, həm də onları əhatə edən ətraf mühitlə qarşılıqlı əlaqəsini öyrənir. E, Burda e, slaydın birinci hissəsində ümumi ekoloji anlayışlardan bir neçəsini sizə izah eləmək istəyirəm və uşaqların daha çox qarışıqlığa yol verdiyi hissələrə aydınlıq gətirmək istəyirəm. Məsələn, biotop nədir? Biotop dediyimiz zaman biz ərazini düşünürük. Baxın, burada şəkildə qeyd eləmişəm. Dağlıq bir ərazi var, qayalar var, e, nə bilim torpaq var. Bunların hamısı bir yerdə biotopdur. Yəni cansız hissədir. Reliyev və yoxdakı ə dağ parçası, daş parçası, ərazi, su hövzəsi, quru sahəsi, fərqi yoxdur. Yəni abiotik amillərlə zəngin olan bir relyef, iqlimi olan bir relyef. Məsələn, bu ola bilsin ki, yazın başlanğıcı olsun. Hələ dağların başında qarı müşahidə edə bilərsiniz. Burada quru sahəsi var, dağ var, kəsəy var, daş var, iqlim də var. Məsələn, soyuq iqlim ola bilsin olsun ya da soyuq deyil, yaz fəsli olsun, fərqi yoxdur. Yəni iqlim də var. Bu biotopdur. İndi bəs təbii birlik nədir? Təbii birlik yerinə biosinoz ifadəsini də işlədə bilərsiz bu arada. Baxın, təbii birlikdə bu heyvanlar olan, canlılar olan, bitkilər olan istəsidir. Məsələn, quşlar və yaxud da ki, e, kəpənəklər, çayırçı, bitkilər, ağaclar, çəmənlik, maral, ceyran, cüyür, ilan çärtənçələ. Bunların hamısı bu ərazidə yaşayan canlıların hamısı fərqi yoxdur, bir növ olsun. Görürsüz, burada nə qədər heyvan növü, nə qədər bitki növü var. Bunların hamısı bir yerdə təbii birlikdir. Bir də var ekosistem. Və yaxud da buna bioqeysinoz da deyə bilərik. Amma fərqləri var, indi zəhir edəcəm fərqlərini də. De. Ekosistem dedikdə isə bax bu birinci şəkildəki dağ kəsəyi biotopu, ikinci şəkildəki canlılar qrupu ilə, müxtəlif canlılar qrupu ilə birləşdirdim. Sanki belə fəcləşə bilərik də bunun ikinci şəkil təbii birlik olan sistemin şəffaf olsun. Bu ikinci şəkli götürüb birinci şəklin üzərinə yapışdırdıq. O zaman bu üçüncü şəkil alınar, ekosistem alınar. Yaxşımı? Ekosistem həmin bu təbi birliklə mühitdir. Mühit dediyimiz zaman həm abiotik amilləri nəzərdə tutun, həm də ki ərazini, reliefi və sər nəzərdə tutun. Beləliklə məncə bundan sonra daha qarışdırmayacaqsınız. Təbi birlik nədir, ekosistem nədir, biotop nədir? Bunları artıq bilmiş olacağıq. Ekosistem dediyim kimi bayaqlar nə dedim? Dedim ekosistemi biogeosfenoz da deyə bilərik. Amma bu hər zaman da özün doğruldan bir ifadə deyil. Yəni burada biraz fərqlilik var. Yadınızdadırsa zülalların izahı dərsinə 6-cı il əvvəl bunu izah etmişdim. Belə bir cümlə əhli etmişdim ki, bütün zülallar ferment deyil, amma bütün fermentlər zülaldır. Əslində, bildiyim qədərlə 90-cı illərin araşdırmasına görə RNT tərkibli fermentlərdə müəyyən ediblər, amma bizim məktəb materialı üçün bu gərəkli deyil. Biz məktəb üçün belə deyirik, bütün fermentlər zülaldır, amma bütün zülallar ferment deyil. Ya da belə də yanaşa bilərsiniz. Bütün çinarələr qadın cinsinə məxsuptur, amma bütün qadın cinsinə məxsus olanların adı çinarə deyil. Ekosistem və biogeosinoz arasında da belə bir qarşılıqlı ifadə var. Məsələn, biz deyirik ki, bütün biogeosinozlar ekosistemdir. Amma bütün ekosistemlər biogeosinoz deyil. Bu cümləni yadda saxlayın, çünki testdə bizə ə, bu rast gələ bilərik bunda. Qarışdırmamaq üçün mütləq əzbərləməyinizi istəyirəm. Biogeosinoz dedikdə nəyi nəzərdə tuturuq? Yer səthinin canlı orqanizmlərdən və onların yaşadığı mühitdən eyilən ekosistemdə olduğu kimi, baxın bu istədə olduğu kimi. Ərazidən, mühitdən, orada yaşayan canlılardan ibarət bircə yaşayış formasıdır, bircə e, yaşayış sahəsidir, biogeostenos. Dədim kimi biogeostenos yerinə ekosistem ifadəsi işlətsəniz sizə heç kim irad tutmasın. Amma desəniz ki, bütün ekosistemlər biogeostenosdur, orada artıq deyəcəklər bu düzgün deyil. Məsələn, çəmən biogeostenosu çəmənlikdən ə, orada olan bitkilərdən, heyvanlardan, kəpənəklərdən və s. ibarətdir. Ekosisteminin, yəni müəyyən bir sahəni tutub, amma ekosisteminin isə bir sahəsi yoxdur. Yəni çəmənlikdən bir torpaq götürsən, bir əvuç torpaq. Onun içərisində ə, torpağın içərisində bakteriyalar, nə bilim 2 dənə soxulcan, çiçəklərdən 2 növ bitki, hətta bir kəpənəyi də tutub, onu da bir ə, Necə deyim, şüşə qapaq altında salsam mən artıq buna ekosistem deyəcəm. Bunu artıq biogenoz deyə bilmərəm. Bu çəmənlik biogenozunun balaca bir hissəsi ekosistemdir. Ya da ki okeana getdim, ya da dənizə getdim. Okean dəniz su sahəsinin biogenozudur. Oradan 1 litr su götürərəm, hətta to torpağın da götürərəm. Gətirərəm evdə bir qabın içərisinə yığaram. Artıq o qabın içərisində olana ekosistem deyə bilərəm amma biojeysunuz deyə bilmirəm. Çünki biojeysunuzu okeandadır. O böyük sahədədir. O sərhədləri bəlli olan sahədədir. Ekosistemin sərhədi yoxdur. 1 litrlik e, bankanın içərisinə də tökərəm, 10 litrlik bankanın içinə də tökərəm. Sərhədi yoxdur. 10 litrlidə də yer tutacaq, 1 litrlidə də. İzah edə bildimsəcə. Yəni ekosistem daha kiçik bir anlayışdır. E, nə mənə kiçik deyirəm? Yəni bioqeysinozun böyüklüyü ilə ekosistem, bir damcı suya da ekosistem deyə bilərsiz. Əgər içərisində canlılar varsa. Məsələn, bir damcı suyun içində 3 dənə atraum, evglenə var, 5 dənə ameb var, 1 dənə infusor tərkib var. Bu artıq ekosistem olacaq. Ümid edirəm ki, fikrimi çatdıra bildim. Ona görə də bütün bioqeysinozlar ekosistemdir, amma bütün ekosistemlər bioqeysinoz deyil. Ekosistemin ölçüsü, sərhəddi heç bir şey yoxdur. E Məsələn, bir-bir təcrübə aparıblar, amma tam xatırlamıram kim etmişdi, neçə il də etmişdi. İri bir kolba götürüb, mən böyüklükdə bir kolba tam götürüb, təbii ki, bu biraz abartıram, mən böyüklükdə deyil. İçərisindən bir e, biraz torpaq və bitki qoyub, e, ağzında qapadıb. 30 ilmi, 40 ilmi bu müddət ərzində vaxtaşırı su verib ona. E, Vəc qapağını da ağzını açıq qoymayıb. Kolba dediyimin indi tam bilmirəm, amma adını kolba deməyə yolar yoxdur. Yox, belə böyük bir görməmiş olmarsınız. Belə bir qabın içərisinə bitki isə, bitki qoyub, torpaq qoyub, vaxtaşırı biraz su əlavə edib, o da mütəmadi yox və bir müddət sonra bütün bu qabın içərisini həmin bitkinin yaratdığı ekosistem doldurmağa başlayıb. Bunu ekosistem deyə bilərik, amma biocenoz deyə bilmərik. Yəni ekosistemi biz özümüz də yarada bilərik, amma biocenoz artıq təbiət tərəfindən yaradılmış aldadır. Beləliklə ekosistem biotopdan və biosenosdan, yəni təbii birlikdən ibarətdir. Biotopda abiotik faktorlar təsir göstərir, biosenosda, yəni təbii birlikdə isə biotik faktorlar təsir göstərir. İndi izah eləyəcəm bunlar nə deməkdir. Bu arada məktəbdə müəllim sizdən soruşsa ki, mənə biotop misalı de,nən, dağlıq ərazi deyə bilərsiz, səhra deyə bilərsiz. Su deyə bilərsiz. Bir şərtləçi onun saçıq ərazisi vahid olaraq qəbul edin. Su həvzəsi deyə bilərsiz. Yox desə təbii birlik denen deyə bilərsiz. Tutalım marallar, çeyranlar, e, nə bilmə, qartallar bir yerdə yaşayır. Onlar o canlılar, canlılar qrupu təbii birlikdir. Desə ekosistemdir. Digər söz dağlıq ərazidə qartalların, maralların, dağ keçilərinin, bitkilərin bir yerdə yaşayış formasıdır. Bio diəsə növlər yana yəni ekosistema misal ola bilər. Bir sinuza çəmənliyi, palıdlıq meşəsini, bataqlığı, nə bilim su hövzəsini vəsəl misal çəkə bilərsiz. İndi keçək digər qismdən danışmağa. E, burada e, bioloji faktorlardan danışmadan əvvəl bir-iki kəlmə populyasiyadan danışmaq istəyirəm. Bilirsiniz ki, populyasiyanı daha çox biz e, təkamül dərsinə keçirik. Şey, təkamüldə daha çox izah eləmişəm. Burada da bir neçə kəlmə ilə izah eləmək istəyirəm. E, populyasiya bir növün e, fərdlərinin cəmidir. Məsələn, insan Homo sapiens. E, Hal-hazırda dünyada bir insan növü var, Homo sapiens var e, və biz onun bir nümayəndəsiyik. Tutalım, mənim yaşadığım binadakı bütün insanlara bir insan populyasiyası kimi baxa bilərsiniz. Bu binadakı populyasiyaya kimi və ya Azərbaycanda yaşayan insanlara bir populyasiya kimi baxa bilərsiniz. E, ya da ki Avropa qitəsində yaşayan insanlara bir populyasiyaya kimi baxa bilərsiz. Biz adətən populyasiyanı e, yəni müəyyən bir ərazidə yaşayan canlılar qrupu kimi nəzərdə tuturuq. Bu dediyim binada və s. olması sadəcə başa salmaq məqsədi daşıyır ha. Yaxşımı? Tam olaraq elə bir şey deyil. Sadəcə bu dərsə qulaq asan 8-də 9-da oxuyan uşaqların da başa düşməsi üçün izah etməyə çalışıram. Məsələn, burada bayaqçı şəkildə baxsaq Bu şəkildə olan məsələn bu heyvanlar dəqiqə lazer işlətdim. Həm. Bu heyvanlardan tutam 15 dənə var ya da quşlardan 25 dənə var atıram bu rəqəmləri. Bunlar artıq eyni növün fərdlər yığığıdır, populyasiyadır. O istiqamətdə yanaşmağımız lazımdır. Bir növün fərdlərindən ibarət olan qrupa populyasiya deyə bilərik. Məsələn bir çəmənlikdə e Çapənəklər var, 100 dənə çapənək var, amma 3 növə məxsusdur. Bu o demək ki, burada 3 populyasiya var, çünki 3 müxtəlif növə məxsus fərdlərdir. Belə yanaşa bilərik. Bax, burada bir dənə balıq göstərmişəm ən yuxarı qisında. Bu bir fərddir. Aşağıda həmin fərdin eyni kopiya fərdlərini göstərmişəm. Məsələn 5 dənə balıq var, hamısı eynidir də. O zaman biz artıq buna populyasiya olaraq yanaşa bilərik. Toplam ə neçə fərd olursa olsun eyni növün fərdlərinin cəminə populyasiya deyəcək. Dünyada hazırda 8 milyarddan biraz çox insan var. 8.1 milyard insan var 2024 yanvarın 14-ü üçün deyirəm. Bilmək olmaz ki, gələcəkdə sayımız nə qədər olacaq. Biz hamımız eyni növün insanları yox, müxtəlif populyasiyalar yarada bilərik. Məsələn, Azərbaycandakı olanlara bir populyasiya kimi baxa bilərsiz. Bakıda olanlara bir populyasiya kimi baxa bilərsiz. Təbiib birlik dedikdə isə artıq bu balıq növündən biri, meduzadan biri, yosundan biri, növün xərçəkdən biri hamısı bir yerdə nəzərdə tutulur. Təbiib birlik. Burda su olsa Görürsüzmü dalğaları indi çəkməyə başlayıb. Su olsa, qayalıq olsa, nə bilim, ə, daş kəsə yolsa, həmin canlılarla bir yerdə də artıq ekosistem əmələ gətirmiş olacaq. Populyasiya müəyyən bir arayala sahib olmalıdır. Müəyyən bir ərazidə olmalıdır. Və ə, həmin ərazidə tarixi inkişaf boyunca yaşayıb inkişaf etməsi lazımdır. Yəni biz neçə illərdir Azərbaycan ərazisində yaşayan bir xalqı, bir populyasiyadır tam Amerika da yaşayıb gəlib burada 5 il yaşasaq hələ belə deyək də tarixi inkişaf baxımından uzun illər yaşadığımız ərazidə populyasiya yaratmış sayıla bilərik. Düzdür, insan misalında misal çəkmək o qədər də yaxşı deyil. Heyvanlar ya da bitkilər misalında danışsaq daha qəşə olardı. Populyasiya e, müəyyən fərdlərin cəmidir və onların öz ekoloji xarakteristikası var. Onların tutduğu bir areal var, sahə var. Həmin areyalda müəyyən fərdlər sayı var. Bu fərdlərin sıxlığı var. Fərdlərin sıxlığı dedikdə, yəni də dorsu populyasiyanın sıxlığı dedikdə, həmin müəyyən sahə demə, o sahədə olan fərdlərin sayını nəzərə tuturuq. Yəni müəyyən sahə vahidinə düşən fərdlərin sayı populyasiyanın sıxlığını müəyyənləşdirir. Fərdlər böyükdüsə, həmin sahədə daha az, ə, nümayəndə olacaq. Yəni düşünün, bir bu ərazi, bir bu ərazi Fərd böyükdirsə tutaq bu ərazidə 3 dənə fərd olar, atıram bu rəqəmləri. Fər kiçikdirsə bu ərazidə tutalım 12 nəfər, 12 fərd olar. Beləliklə, e, populyasiyan sıxlığı orqanizmin də böyüklüyündən asılıdır, yaşayış üçün seçdiyi ərazinin də böyüklüyündən asılıdır. Bir də e, populyasiyanın xarakterisə edən e Amillərdən xüsusiyyətlərdən biri populyasiyada olan fərdlərin yaş tərkibi, cins tərkibi, ekoloji strukturudur. Yəni populyasiyada olan fərdlər ya qadın ya kişi cinsinə məxsus olur insan baxımından, heyvan baxımından da erkək, dişi cinsinə məxsus olur. Yəni populyasiyada ya dişi cinsinə təsadüf edərək ya erkək nisbət 1-1-ədir, cins tərkibi 1-1-ədir, ya erkək olar, ya dişi. Amma cinsin yaş tərkibini bilmirəm. Ola bilsin ki, bir populyasiyada ə olsun ıı, fərd sayı 27. Amma erşəklər dişlərdən 2 dəfə çox olsun. Bu o demək ki, burada 9 dənə dişi fərd olar, 18 dənə erkək fərdi olar ki, toplayanda bunları 27 fərd eləsin. Burada dişilərin erkəklərə sayı nisbəti 1/2 olar. Cins nisbəti isə gördüyünüz kimi burada Bir də nə dişi cinsi yazdım, biri də erkək cinsi yazdım. Cəmi 2 cins nümayəndəsi var. Yəni sizə desələr populyasiyan yəni, cins tərkibinin nisbəti nə cədi? 1/1. Cinsə görə sayı nisbəti nə cədi? Sorusşsalar siz deyincə mənə rəqəm verin sayı nisbətini mən tapım. Məsələn, o desinlər, sizə desinlər ki, burada 40 dənə dişi fərd var. Tutalım deyirəm, 50 dənə erşək fəət var. Burda cins tərkibinin sayca nisbətini tap. Onda deyirsiniz 4 4-ün 5-ə nisbətindədir. Dişinin erşəyə nisbəti 4-ün 5-ə. Çünki 40-la 50-ni ixtisar aparanda 10-a ixtisar getsə 4-5 qalacaq. Bir də dim test toplusu, ikinci hissədə ekologiyaya aid belə suallar var, üçbucaq şəkli üzərində. Onları izah eləmək istəyirəm sizə, çünki çox zaman bunu qarışdırırsınız. Baxın Bu bizim birinci üçbucaqımızdır, bu ikinci üçbucaq, bu da üçüncü üçbucaqdır. Bu hissədə yaşı 10-15 aralığında olan fərdlər var. Yəni cinsi yetişkənlik yaşını keçən yaşlı fərdlər var. Bu hissədə 0-5 yaş aralığında fərdlər var. Yəni hələ Birisdə heyvanlarda, insanlarda kimi deyil, heyvanların bəziləri var, hətta e, dünyaya gəldikdən bir neçə ay sonra cinsi yetişkənliyə çatır. 1 il sonra, 2 il sonra, 2 yaşında bala dünyaya gətirə bilər. Yəni 0-5 yaş aralığı onlar üçün cinsi yetişkənliyin ən ideal olduğu, nəsil verə bildiyi yaş aralığıdır. 5-10 yaş isə artıq e, yəni orta kütləni təşkil edən fərdlərdir. Əgər bir populyasiyada 0-5 yaş aralığı, yəni cinsi nəsil vermək baxımından aktiv olub, bala yaratmaq qabiliyyəti olan fərdlər çoxluq təşkil edirsə, bunu hardan bilirəm? Populyasiyaya baxın. Aşağı istiyə baxın. 0-5 yaş aralığı üçbucağın birinci hissəsinin nə qədər böyük sahəni tutur. İkinci üçbucaqda isə nə qədər kiçik sahəni tutur. Kvadratda isə elə demək olar ki, bərabər sahədədir. Əgər ki bir populyestada 0.5 yaş aralığında olan fərdlərin sayı çoxdursa, bu populyestə tərəqqüdədir. Yox, əgər yaşlı fərdlərin sayı, yəni burada sayı 10 yaşı 10-15 olanları artıq yaşlı fərdlər baxa bilərik. Onlar nəsil yaratmaq qabiliyyətləri zəifdir. 1-ci populyasiyada gördüyünüz kimi bunların sayı bənövşəyi rənglə işarə eləmişəm, çox azdır. Arma qırmızı istədə 0-5 yaş aralığında olanların sayı daha çoxdur. Deməli bu populyasiya tərəqqidədir. O birsi populyasiyada isə 10-15 yaş aralığındakı fərdlərin sayı daha çoxdur üçbucaq hissədə. Deməli, burada yaşlılar daha çoxdur, cavanlar daha azdır. Populyasiyada yaşlılıq çoxdusa, bu populyasiya tənəzzülə doğru gedir. Amma ortadakı populyasiyada hamısı bərabər yerləşir. Yəni 10-15 yaş aralığındakı fərdlərin sayı nə qədərsə, 5-10 yaş aralığındakı fərdlərin sayı o qədərdir və yaxud da ki 0-5 yaş aralığındakı fərdlərin sayı o qədərdir. Yəni burada stabil tarazlıq vəziyyətindədir. 2-ci populyasiya 1-ci populyasiyaya tərəqqid edir çünki gəncaların e, sayı daha çoxdur. 3-cü populyasiya isə tənəzzüldədir çünki yaşlıların sayı daha çox olduğu üçün. Bu da dem test qrafikində olan 2-3 də alın izahıdır. Davam edək. Hə, bir də bu şəkil üzərində də izah edeyim sizə. Baqd dedim kimi bir növün bir fərdi var, burada gördüyünüz kimi. Bu fərdlər çoxlu olsun, tutaq 20 dənə olsun, artıq populyasiya adlanırıq, adlandırırıq. E, başqa heyvanlar e, və ərazidə daxil olsa, daha doğrusu heyvanlar, canlılar daxil olsa, təbi birlik, ərazi də daxil olsa, artıq ekosistem adlanmağa başlayır. Bütün ekosistemlər də biosferin tərkib hissəsinə daxil vəziyyətdə olurlar. Keçə indi ekoloji amillərdən danışmağa. Baqıqları dediyi abiotik biotopda olan abiotik amillər var, e, təbi birlikdə olan biotik amillər var. İndi onları qruplaşdırmış halda izah eləmək istəyirəm. Ekoloji amilləri böləcək 3 yerə. 1-ci yerə abiotik amilləri qoyaq, 2-ci yerə biotik amilləri və 3-cü yerə insanın yaratdığı antropogen amilləri qoyaq. Abiotik amil dedikdə nəyi nəzərdə tuturuq? Məsələn, dağ, daş, su, rütubət, hava, günəş şüaları, yağış damcısı, qar. Bu arada bu il bilirsiniz, ilin ilk qarını yaşadıq. Yanvarın 14-ü, bəlkə də gecədən yağmışdı, bilmirəm. E, İllərdir qar yağmırdı, 2024-də nəhayət yağdı. Biotik amillərə isə artıq canlıların yaratdığı amillər aiddir. Bir canlının digər canlığa təsirə aiddir. Antropogen amillərə isə bu antropogen amillər, bu arada mən hazırladım, mən düzəltdim ümmid edirəm bəyəndiniz. Məsələn, insanın təsiri ilə su qıtlığının yaranması, yaranan fabriklərdə, fabriklərdə yaranan qazların zəhərlənmələri səbəb olması, meşə yanğınları və yaxud da ki bu ayrı zorlar, və yaxud da ki avtomobil istifadəsi. Bunlar adətən antropogen və mənfi e, görünümlü təsirlərdir. Təbii ki, insan meşə də sala bilər, park da sala bilər, suya qənaət edə bilər və s. Bunlar da faydalı amillərdir. Amma hər halda insan olmasaydı, təbiət bəlkədə daha uzun müddət təmiz vəziyyətdə qala bilərdi. Bu da bizim e, biotik və abiotik amillərlə bağlı məlumatımız. E, bu videoda bioloji ritmlərdən, bioloji saatdan və s. danışmayacağam, çünki onlarla bağlı sizin baxdığınız material var. E, bir də təzədən ora qayıtmaq istəmirəm. Bu arada həmin material YouTube-da açıq halda deyil, e, dərslərə qoşulanlar üçün aktiv haldadır, amma yəni ən azından bu dərsə baxan olan dərs nümayəndələri sizə bu materialları göndərmişəm bilirsiz. İndi ekoloji amillərin orqanizmlərin e, həyatına təsir intensivliyi ilə biraz danışmaq istəyirəm. 9-cu səhifə dərslikində olan şəkildən istifadə edərək danışacağam. Bu hissəyə diqqətliyin çünki dimdə də, güvəndə də buna aid sual nümunələri var və təəssüf ki, bəzən burada səhlifliklərə yol verirsiniz. Mühit amilləri orqanizmə bütövlüklə əhatə olunmuş halda təsir göstərir. Yəni məsələn mən çöldə gəzməyə çıxmışamsa, mənə günəş təsir edir, amma hava, su, külək, yəridiyim zaman ayağıma dəyən daş bunlar təsir etmir deyə bir şey yoxdur. Hamsa kompleks səlda təsir edir. Və insanların həm növ olaraq, da dorsu canlıların həm növ olaraq, həm də fərd olaraq bu amillərə qarşı verdikləri cavab reaksiyası fərqlidir. Məsələn, mən soyuğu sevməyən insanam. Sevməyən deyəndə, soyuq olmasa daha məmnun olaram. Qar yağır, düşüb qar topu oynamğa təqətim dolmur, həvəsim dolmur elə. Oynamaq istəyirəm amma 1-2 dəqiqə. İnsanlar kimi saatlarla qarın altında, yağışın altında gəzmək, əylənmək istəmirəm, çünki bu məni əyləncəli gəlmir. Çox istini də sevmirəm. Mənim üçün ideal temperatur, e, kələm bitkisə kimiyəm. Otaq temperaturunda e, daha xoş vaxt oluram. Amma düzdür, kələmim üçün optimal temperatur 15-18 arasındadır. Mənim üçün minimum 20 Maksimum ən çoxu da 32-33-ə gələrdi. O temperatur onu keçəndən sonra ya da otaq temperaturundan aşağı düşdüyü zaman ya üşüyürəm, ya da çox istidir, keyfim qaçır. Ya mənim optimal temperaturum belədir, 20-30 C arasıdır. Ə, amma elə insan var ki, soyuğu da çox sevir. Onun üçün ən ideal temperatur tutsam 0 Selsi 10 Selsi arasıdır. Ya da başqası ürəyi gedir istən ötürü 35-dən aşağı temperaturu sevmir. 35-45 arası tutsam sevir. Hər insanda fərqlidir. Amma ümumilikdə insan növü üçün insan məsələn -70-ə qədər ə, müsbət 50-yə qədər tap gətirə bilər bildiyim qədərilə. Amma -70-ə qədər, yəni ətrafında bədənini, dərisini qoruyan paltarlar geyindiyim müddətçə bu barada. Uluğ Çenit dünyanın ən soyuq yerinə getmişdi, ən soyuq nöqtəsinə. Yadınızdadırsa, necə soyuq idi, necə özü isti termopaltarlarla geyinmişdi. Bilmirəm baxım bu videoya, yoxsa. Yəni getmək olur ora. Hətta orada yaşamaya uyğunlaşıbsa insanlar yaşayə də bilirlər. Amma bu bütün insanlar üçün keçərlidir deyil. Mən getsəm ora gedə bilmərəm ümumiyyətlə. O qədər soyuq məni məhv edə bilər yəqin. Nəsə, e, bilirik ki, bu amillərin müəyyən bir hədləri olur. Aşağı həddə, yuxarı həddə. Hər kəs e, hər növ öz aşağı-yuxarı həddindən əlavə hər fərdin də özünün bayaq dediyim kimi aşağı-yuxarı həddi var. Mənim üçün ən aşağı hədd, e, əgər temperatur 0-a doğru yaxınlaşıbsa, bu mənim üçün bərbaddır. 40-ı da keçibsə yenə bərbaddır. Amma dedim ki, bəzi insanlar hətta -5 Selsi də xoş təsir bağışlaya bilər. O aralıq fərqlidir hər insanda. Məsələn, dedim kimi, çələm bitkisi üçün optimal inkişaf temperaturu 15-18 Selsi arasındadır. Baxın, burada bitki buranı 18 götürsək, tutaq, 18 yox, 20 də götürə bilərik. Bu bitki üçün deyirəm, C toçqası optimaldır. Baxın C. Bunu başqa rənglə də arıyaldaq yaşından dairə alarım. Və bu sistem optimaldır. Təxmini 20 C əsə otaq temperaturunda görürsüzmü bitkinin boyunu, boyunun uzunluğu ən maksimal olub. Otaq temperaturundan zəifliyə doğru getdikcə temperatur ya da yüksəkliyə doğru getdikcə bitkinin ölçüsü kiçilməyə başlayır. Məsələn bu bitki üçün məhf olma 8 C-dən aşağı düşdükcə temperatur məhf olmağa başlayır. Baxın məhf olması bu uyğundur. Ya da ki Temperatur 30 Selsiəsinə keçdikcə bitki məhf olmağa başlayır. Deməli bu bitki üçün ideal temperatur dediyimiz kimi otaq şəraitidir, 20 Selsidir. Qırmızı dəriyi aldığım 20 Selsidən yavaş-yavaş kənara çıxdıqca onsuz stress yaranır. Dözməyə çalışır, dözə bildiyi qədər dözür. Dözmə həddini keçdi. Tutam, 9 Celsiyadan aşağıya düşdü, yada tutam deyirəm 28 Celsiyadan yuxarıya çıxdı, yavaş-yavaş məhfulması artır. İnsanlarda da belədir. Bir münasibətli oluruq. Fərqi yoxdur. Aləm münasibəti olsun, sevgi münasibəti olsun, iş münasibəti olsun, valideynlik münasibəti, dostluq münasibəti. Hər birimizin özümüzə optimal hiss etdiyimiz bir mühit şəraiti, davranış formulları var. O formulardan aşırıya qaçdıqca bu mənfi görünmə də ola bilər, müsbət də ola bilər. Məsələn, bir insan həddən çox sevilmək istəmiyə bilər, həddən çox hədiyyələr qəbul etmək istəmiyə bilər. Bu onun üçün aşırı ifrat onun dırnaqçında məhfininə səbəb ola bilər. Yəda ki, həddən çox qayğısızlıq görməkdə istəyə bilər. Bu münasibətin məhfininə səbəb ola bilər. Orta bir şey istəyir. Bir başqası üçün də hədiyəsiz keçən gün onun məhfininə səbəb ola bilər. Yəni insanlarda fərqlidir. Hər kəsin öz optimalı, kənara çıxmaları, dözüm həddi və dözmündən sonra məhfolma həddi var. Bunu insani münasibətlərinlə də əlaqələndirib izah etmək istədim. Deməli, əgər bir canlının ən yaxşı ə şəraiti ən yaxşı inkişaf, böyümə şəraiti olan nöqtəsini tapsaq, temperatur olsun, su olsun, işıq şüalarının təsiri olsun. Bu onun üçün optimal şəraitdir. Optimaldan ə, artdıqca və ya optimaldan azaldıqca artıq stress halı yaranır, dözməyə çalışır. Ə, dözə bildiyi qədər dözür. Dözüm həddini keçdikdən sonra isə məhv olur, yəni ölür. Bir şanlı məhvinin nə səbəb ola bilər? Məsələn, optimaldan çox yuxarı, optimaldan çox aşağı olmunu mənfi nəsbəb ola bilər. Yadınızdansa şibellər üçün demişdik ki, -50 C-ə qədər yaşaya bilər, müsbət 60-a qədər yaşaya bilər. Yaxdaşı qurbağa yumurtaları bu məktəb dərsinə yoxdur, elə bilə qeyd edirəm. Onlar üçün optimal temperatur 22 C-dir. Amma 0-30 C arasında yumurtalar inkişaf edir. 30 C-dən qalxsa, 0-dan aşağı düşsə yumurtalar inkişaf etməyəcək. Bir də belə bir cümlə var burada mavi çərçivənin içində. Bunu mütləq əzbərləyin, biosfer hissəsində var idi, imtahanlara da düşə bilər. Derya səviyesindən yuxarıya hər 100 metr qalxdıqça temperatur e, 0.5 C aşağıya düşür. Məsələn, bir dağın bu toçkasını çəkərəm, bir də bu toçkasını çəkirəm. Tutam, deyirəm burada temperatur atıram 10 C-dir. Burada temperatur nə qədər olar? Və hündürlüyü də verərəm. Dedi axı 100 metrdən bir 0.5 C düşür. Buranın da hündürlüyünü verərəm, tutalım 300 metr. 100 metrə 0.5 düşürsə, 300 metrə 1.5 düşər. Yəni temperatur 10 Selsi idi dağın ətəyində, yuxarıda 1.5 Selsi düşdüyü üçün 8.5 Selsi bərabər olar. Bu da bizə imtahana düşə bilər. İstəyirəm ki olsun, istəyirdim imtahanı olsun. Diqqətli baxın. Yenə burada da danışıqlarımın qısa bir e, internetdən tapdığım şəkil üzərində e, nümayiş etdirim. Normal həyat fəaliyyət zonası, optimal şərait. Burdan kənara çıxdığımız zaman dözümlük həddi yaranır. Aşağı hədddən aşağıya düşsə, yuxarı hədddən yuxarıya qalxsa artıq məhf olmaya gətirib çıxara bilər. Günəş şüalarından da danışıb artıq bu videonu yəqinləşdirmək istəyirəm. Dedik ki, abiotik amillərdən biri günəş şüalarıdır. Plantimizin əsas işıq mənbəəidir. Ə, səlahətim bu hissəsində sutkalıq ritim və fəsil ritmindən danışacağam. Çox qarışdırırsınız. Xüsusilə də testiqə suallarına, testiqə suallarına müəllimlər çox salırlar. Uşaqlar üçün məncə maraqlı olacaq bunu öyrənmək. Yer öz oxu ətrafında fırlanırsa, bir fırlanması tamamlananda 24 saat olur, bir sutka olur. Buna sutkalıq ritm deyirik. Gecə və gündüzün növbələşməsində müşahidə olunur. Planet Yer planeti Günəşin ətrafında bir dəfə tam dövrüyə vurduğu zaman isə Fəsillər yaranır, bir il yaranır e, və bir ildə bizim ölkə üçün deyək 4 fəsil var. 4 fəsil ritmi, mövsüm var. E, Yaz, yay, payız, qış. Yəni öz oxu ətrafında fırlanan da sutka, gecə-gündüz Günəşin ətrafında fırlananda fəsillər yaranır. Azərbaycan isə bildiyim qədərə mülayim iqlim qurşağındadır və dörd fəslə sahib olduğumuz üçün bizim üçün dörd fəsildən gedəcək. Məsələn, insanın gecə yatıb gündüz oyanması, sutka ritmində. İnsanın tənəffüs etməsi. Gecələr bilirsiniz ki, normalda sutka ərzində bir dəqiqə gündüz oyaq olduğumuz zaman bir dəqiqədə 16 tənəffüs həyata keçiririk. Lən yuxuya keçdiyimiz zaman tənəffüs hərəkətimiz bir az da azalır, hətta 12-yə qədər düşür tez yuxudaysay artır 20-yə qədər qalxa bilər bildiyim qədərla. Yəni dəyişə bilər. Normal 16 artıcığına getmirik. Və ya həm çiçəklərin süb testdən çiçəklərin çiçək açması, və ya kirpflərin gecə, kirpflərin ya da gecə yırtıcılarının gecələr aktivləşməsi, fəallaşması bu sutqalıq ritmində. Fəsil ritmində isə baxacaqsınız ki, bu bir günü, günün gündüz ya da gecəsini əhatə etmir, bir mövsümü əhatə eləyir. Məsələn, qonur ayların ıı, qış yuxusuna getməsi ya da məmələlərin tüyləməsi ya da quşların cənib-urayonlara uçması ya da quşların yuva salması. Quş şüvanı bir gündə salmır ki, müəyyən fəsil daxilində salır. Və ya heyvanlarda inkişaf mərhələlərinin bir-birinə əvəz etməsi, həşəratlarda mərhələlərin əvəz etməsi. Bu gün yumurtadı, səhrsu gün yumurtadan sürfə çıxdı, 3-cü gün pup, 4-cü keçin fərdi olmur ki, elə yumurta mərhələsi 19-20 gün çəkir may böcəyində bu fəsillərlə baş verir. Məsələn, sürfə mərhələsində 3 il sürfə mərhələsində qışdır. Baxın, 3 dənə müxtəlifil qışa təsadüfi ilədir və e, burada fəsillərdən söhbət gedir. Ya da bitkilərdə yazın əlamətləri, yazda oyanması, tumurcuqların şişməsi, meyvənin yaranması, payızda xəzan prosesi vəsair. Bunların hamısı fəsillik dəyişkənliklərə uyğun gələcək. Günəş şüarlarından isə danışsaq, günəş şüarlarını belə qruplaşdıracağıq. Bunu da əzbərləməyinizi istəyirəm. Ultra bənövşəyi şüalar, görünən şüalar və infraqırmızı şüalar. Ultra bənövşəyi şüaları 2 kateqoriyada birləşdirəcəyik. Ən azından məktəb dərslisində yüzə deyirəm bunu. Qısa dalğalı olanlar və uzun dalğalı olanlar. İnşallah tələbəsinü sərt deməyəcəm. 0.29 mikrometrdən azdırsa qısa dalğalıdır. 0.30 ilə 0.40 mikrometr arasındadsa uzun dalğalıdır. Qısa dalğalılar adətən yerə gəlib çatmır. Çünki ozon təbəqəsi var. Düzdür, ozon təbəqəsində də dəliklərinin yarandığını söyləyirlər, amma ən azından qoruya bildiyi qədər qoruyur. Qısa dalğalı şüalar gəlib çatmır. Gəlib çatsaydı öldürücü təsirə malik olduğu üçün canlıların ölümünə səbəb olardı. Və zülalları denatürasiyə uğrayır. Zülallar əgər denatürasiyə uğrayıbsa, əvvəlki vəziyyətinə qayıda bilmir və canlının ölümünə səbəb olur. Uzun dalğalı şüalar istə gəlib yerə çatır. Ağır yüksək dozada gəlsə, o da mürfi edici təsir göstərər. Amma biraz dozası bizim üçün faydalıdır. Çünki dərinin sintetik funksiyası var idi, yadınızdadırsa. Melanin pigment sintezi, D vitaminin sintezi və s. bu sintetik funksiyaya aiddir. Günəş şüalarının təsiri ilə dərdi azca da olsa D vitamini sintezi olur. Bu baxımdan faydalıdır. Görünən şüalardan danışaq. Burda Biz uşaq vaxtı belə deyirdik. Qarı nənə saçlarını yuyanda məxməri gülə bənzər. Qarı qırmızı, nənə narıncın, saçlarını s sarı, yuyanda y yaşıl. E qarı nənə saçlarını yuyanda məxməri m mavi, e gülə, göy, bənzər bu bənövşəyi. Rəngləri belə deyirdik. Burada da görünən işığın rənglərini müxtəlif şəkildə sizə göstərmək istədim. Bütün rənglərin məcmusu ağ rəngə, rənglərin yoxluğu da qara rəngə səbəb olur deyirlər. E, və bunların dalğuz uzunluğu isə 0.40-0.75 e, mikrometr arasında dəyişir və insan görür bu işıqları. Heyvanların eşidəriyəti insanlarda hamısı bu şüaları görürlər. Fotosintezdə də istifadə olunur. Göy və qırmızı rəng fotosintezdə e, ən çox məhsuldarlığı verən ışıq spektrlərdir. Yaşıl və sarı rəngdə isə biz görə bilirik. Bəzən uşaqlar yada müəllimlər yaşıl rəng spektrının fotosintez üçün götürür. Yox, sarı və yaşılda görürük. Göy və qırmızıda fotosintez baş verir. İnfraqırmızı şüalara gəldikdə isə bu dalğa uzunluğu 0.75 mikrometrdən çox olanlar aiddir. E, və istilik mənbəyi bunlardır. Bu şüaları görmürük. Ultrabənövşəyi də görmürük, bunu da görmürük. Bu şüaullarda, yəni infraqırmızı şüaullarda soyuqqanlı heyvanların da fəaliyi artmış olur. Məktəb səviyyəsində bizim bu qədərini bilməyimiz kifayətdir və bu arada günəş şüaları ilə bağlı çox suallar düşür bizə. Burada da mən 11-ci sinif dərsiində qeyd olunan bir şeyi sizə çatdırmaq istəyirəm. Ə, yer səthinə düşən günəş enerjisinin 78% udulur, 42-si əks olunur. Çoxu udulur. 5 və 8 ikisi də böyük rəqəmdir udulan böyükdür 5 və 8. Bəzən qarışdırırlar 52 udulur 48 xarici olur deyirlər. Ya da, e, nə bilim 48 udulur 50 xarici olur deyirlər. Yox, udulan çoxdur, 5 və 8 böyükdür, ikisi bir arada. Xarici olan 84dursa, əksindən azdır. 4 və 2 bir arada götürəcəksiz. Birdə 11-ci dərsdə də belə bir cümlə var idi. E, şey günəş enerjisinin toplanması ilə bağlı idi. Ö, kömürdə, daş kömürdə, ə, lildə, yəni sapropeldə, neftdə və torpaqda vəs-sər bunlar ə, günəş şüaları toplanmış vəziyyətdə tapa bilərdi. Bu ekologiya dərsinin birinci video izahıdır. Ümid edirəm sizlər üçün maraqlı oldu. Nəsə dərsin bu hissəsi ilə bağlı sualınız varsa, rəy bölməsində yaza bilərsiniz. Hamsını cavablandırmağa çalışacağam. Ümid edirəm ki, ə, sizin ə, Bu ekoloji anlayışlarla bağlı ə, çətin gələn qısımlar var idisə, onları izah edə bildim. Nəsə sualınız varsa da ə, çəkinmədən qeyd edin. Bəyəndinizsə bəyəndi düyməsinə toxunun, ə, daha çox insana çatması üçün paylaş düyməsinə toxunun və rəy yazın ki, ə, bu rəylər məni də oradan da ruhlandırsın, yeni dərs videoları hazırlamaq üçün məni motivasiya versin. Növbəti dərslərdə görüşənə qədər. Sağ olun, salamat qalın.